Məsələn, heç vaxt düşünün ki, İbrahimə deyildi ki, oğlunu qurban ver. Saraya deyilə bilərdi bu. Sara oğlunu qurban verərdi. Allahı tanıyırdı. O bunu eləyənməzdi. Analıq instinkti qoymazdı buna. Ona görə qadın, məsələn, evladını həqiqət sayır. Evladına heç nəyə qurban verənməz. Kişi ilə evladın əlaqəsi o qədər yaxın deyil deyə kişi həqiqətə bu cür xidmət eləyə bilir. Canını qurban verə bilər. Bütün bəşər tarixi də sosioloji material kimi bizə bunu göstərir. Bu həqiqətlə güləşməyə dəyməz. Kişinin öz funksiyası var, o öndə olacaq, canını fəda eləyəcək, ictimai-siyasi proseslərdə qaranlıqdan işığa doğru yol açacaq. Ola bilər fenomenal hansısa bir qadın da girsin bu işə, amma çox nadir istisnalar ola bilir də. Yəni, qayda olaraq qadın bu iş üçün gəlməyib yer üzünə. Ona görə bu yükü, ağır yükü kişilərin boynuna yüklüyürdü Konfutsu və bütün əski müdriklər də həmçinin. Bu yalnız indi bizim əsrimizdə belə konflikt yaradır insan beynində ki, məsələn, niyə görə kişiləri önə verirlər? Çin şeyində də, bu inyan fəlsəfəsində də o ağ hissəni kişilər təmsil edir, yan, in qadın təmsil edir. Qadın təfəkküründə mistika çoxdur, irrasionalizm çoxdur. Kişi təfəkküründə rasionallıq çoxdur. Amma qadın təfəkküründə də rasionallığın rüşeymi var, kişi təfəkküründə də irrasionallığın rüşeymi var.